Hürmetli hanımlar ve beyler, sizi Yeni İctimai Nezaretin Aksakallar Şurası adından tebrik ediyorum. Hürmetli hanımlar, beyler, bildiğiniz gibi karşıda gözlediğimiz, esmetle gözlediğimiz galebe günü gelir. Biz 30 yıl bu galebeni sabırsızlıkla gözlemişik. Nihayet ki menfur düşmanlardan torpaqlarımızı aldı ve kimlerin sayesinde şehitlerimizin, gazilerimizin ve vatan uğrunda canların keçen yiğitlerimizin sayesinde aldı. İndi de ben həmin o şehitlerimizin ruhu karşısında baş eğirəm, onlara Allah'tan rahmet diliyorum, gazilerimize can sağlığı, Allah şafa diliyorum, əskerlerimize ise can sağlığı hazırlıyorum. Hürmetli Yeni İctimai Nəzarətin üzvləri, biz hamımız əlbir olun, vətənin qarşısında biz de öz layıqlı borcumuzu yerinə getirməliyik. Əsir bir vətəndaş kimi öz ictimai nəzarətimizi gücləndirməliyik və daha da əlbir olub, daha da səmərəli, daha da bir iş görməliyik. Bizə nə tapşırılıbsa biz onu layıqla yerinə getirməliyik. Və hələ indi özündə də bu dəqiqə çoxlu bizim rayon təşkilatlarımız var ki, Sabunçu rayon təşkilatı, Sabarısı rayon təşkilatı, sonra bir çox təşkilatlar var ki, yəni indi onlar rayonlarda var, məsələn, Qusarda, Göçayda, Tərtərdə, Sabrabadda, hamısına razılığımızı bildirir, onlar hamısı deyir, sağ olsun ki, yaxşı, səmərəli işlər görürlər. Bu qədər. Sizi bir daha salamlayacağım, sizi təbrik edirəm. Yeni İctimai Nəzarətin Aksaqqallar Şurasının sədri, hoş gələn Cəmrəli.